Türkiyənin Suriyada 3 hərbi baza tikməsinin qarşısının alınması üçün İsrail Birləşmiş Ştatlara müraciət edib. Bu barədə İsrailin Hayom nəşri məlumat yayıb. Maraqlıdır. Türkiyənin Suriyada güclənməsi İsraili niyə narahat eləyir? Buna səbəb olaraq Ankaranın İsrailin Böyük İsrail planını baltaladığını deyə bilərikmi? Eyni zamanda bildiyimiz kimi Ukrayna daxil bir sıra məsələlərdə artıq Birləşmiş Ştatlar Türkiyənin vasitəçiliyindən istifadə eləməyə çalışır. Bunu da nəzərə aldıqda Vaşinqton İsrailə Türkiyənin regionda mövcud olmasının zəruri olduğunu izah eləyə bilərmi? Nə baş verir? İzləyək. Türkiyənin Suriyada 3 hərbi baza tikəcəyinə dair xəbər İsrail hökumətində müəyyən narahatlıq doğurur. İsrailin Hayom nəşrinin verdiyi məlumata görə artıq Təl-Əviv bu bazaların qurulmasının qarşısının alınması üçün Amerika Birləşmiş Ştatlarına müraciət edir. Nəşr yazır ki, İsrail Suriyada bazaların tikilməməsi və Ankaranın Təl-Əvivə qarşı siyasət yürütməməsi üçün Vaşinqtondan zəmanət istəyir. Üstəlik Suriyada Bəşər Əsəd rejimi devrildikdən sonra İsrail hökumətinin Türkiyənin artan nüfuzunu nəzərə alaraq hazırlıqlara başladığı bildirilib. Təl-Əvivin yaxın şərqlə bağlı planları və bölgədəki müharibə keçmişi nəzərə alındıqda İsrailin narahatlığı başa düşüləndir. Belə ki, qurulduğu tarixdən bəri hədəfi Böyük İsrail torpaqlarına sahib olmaq istəyən Təl-Əviv rəhbərliyi məqsədinə çatmaq üçün uzun müddət bölgədəki xaosdan istifadə edib. Amma hazırda regionun terrorçulardan təmizlənməsi, PKK daxil bir çox birləşmələrin tərk silah olacaqlarını bildirməsi regionda xaosun bitməsinə və stabil vəziyyətin yaranmasına gətirib çıxarır. Parçalanmış yaxın şərqin yenidən toparlanması isə təbii ki, bölgədə yeni torpaqlar əldə etmək istəyən İsrailin bütün planlarını pozur. Əslində İsrailə çox sərf edirdi ki, Suriyada Kürdlər olsun, Kürd silahlıları olsun, Amerika bazaları olsun, Rusiya bazaları olsun və bir növ Suriya geosiyasi toqquşmaların bir yeri olsun ki, hansı ki İsraildə bu şəraitdə özünü komfortlu hiss edəcək. Ona görə məsələn Əsəd rejimi güclü olanda Suriya İsrailə daha çox təhdid mənbəyi kimi görsənir. Amma Əsəd rejimi zəifləyəndə İsrail rahat şəkildə Əsədlə razılaşa da bilər. Əslində bu planın da özlüyündə dayanan başlıca səbəb Təl-Əvivin ətrafında təhlükəsizlik çəmbəri yaratmasıdır. Qəzzada keçirilən əməliyyatlarla Həmasa, Livanın cənubunda keçirilən əməliyyatlarla isə Hizbullaha qarşı zərbələr endirildiyinin şahidi olduq və olan təqdirdə də İsrail əslində istədiyi səviyyədə ətrafında bir təhlükəsizlik çəmbəri yaratmışdı. Amma Suriyada hakimiyyətin dəyişməsi və yeni hakimiyyətin Türkiyədən dəstək alması İsrailin planlarını açıq şəkildə pozur və buna görə də İsrail bu məsələ ilə bağlı narahatlığını Amerika Birləşmiş Ştatlarına açıq şəkildə çatdırır. Məsələnin digər maraqlı tərəfi isə yaxın şərqdəki mövcud geosiyasi vəziyyətin Birləşmiş Ştatları narahat etməməsidir. Çünki hər nə qədər İsrail Vaşinqtonun regiondakı ən yaxın müttəfiqi olsa da, Ağ Ev rəhbərliyi digər ölkələr kimi Təl-Əvivin də daim Birləşmiş Ştatlardan asılı olmasını, bunun fonunda daha da güclənməsini istəmir. Üstəlik, bununla yanaşı hazırda Ankaranın həyata keçirdiyi siyasi manevrlər Birləşmiş Ştatların da maraqlarına uyğundur. Belə ki, hazırda Trump administrasiyasının əsas hədəflərindən biri Ukraynada müharibənin dayandırılması, təbii sərvətlərlə bağlı müqavilənin imzalanması və Birləşmiş Ştatların Kiyev üzərindən milyardlarla dollar gəlir əldə etmək istəməsidir. Vaşinqtonun Avropadakı nüfuzunun daha da artmasını istəməyən Qərb ölkələri isə Ukraynanı dəstəkləyərək prosesdə Ağ Evə qarşı çıxır. Odur ki, Vaşinqton rəhbərliyi bölgədə mövcudluğunu qorumaq, Avropaya təsir imkanlarını artırmaq üçün Ukrayna, qoca qitənin nümayəndələri və Rusiya ilə əlaqələri yaxşı olan Türkiyənin bəzi istəklərinə göz yumaraq Ankaranın proseslərdə yanında olmasını istəyir. Məhz bu səbəbdən Vaşinqton Ukraynanın yenidən qurulması işlərinin türk şirkətlərə əmanət edilməsinə, Türkiyənin Suriyada hərbi bazalar tikməsi və yaxın şərqdə nüfuzunu artırmasına şərait yaradaraq Ankara ilə ortaq siyasət həyata keçirməyə çalışır. Təbii, bütün bunları nəzərə aldıqda Birləşmiş Ştatların İsrailin Türkiyə ilə müraciətinə müsbət cavab verəcəyi indiki məqamda real görünmür. Ümumiyyətlə Suriyanın cənubunu İsrail işğal edərək öz ərazisinə qatmaq, regionda güclənmək, Suriyada yeni etnik bir əraziləri ayrı-ayrı müstəqil dövlətlər yaratmaq planına malikdir. Ona görə də Türkiyə buna imkan vermir. Düşünürəm ki, İsrailin ABŞ administrasiyasına apardığı danışıqlar da müsbət olmayacaq. Çünki Trump administrasiyasının Türkiyə mövqeyi müsbətdir. Ümumiyyətlə, Türkiyədə hər hansı bir gücün
Türkiyəyə hər qarşı təzyiqləri də qəbul edilir və proseslər məhz Türkiyə milli maraqları müstəvisində davam edəcək. Hadisələrin hansı formada irəliləyəcəyini, Türkiyənin və Birləşmiş Ştatların ortaq maraqlarının nə zamana qədər davam edəcəyini, həmçinin İsrailin bütün bu baş verənlərə hansı formada reaksiya verəcəyini isə yaxın tarixlərdə görəcəyik.